Onun müvəffəqiyyəti onda oldu ki, o Azərbaycan neftlərinin tədqiq edən alimləri millilləşdirdi. Möz deyirlər də ona, möz kişmiş. Görürsən, söhbət eləndə çıxardırdı 3-4 dənə kəlmələrini. Bundan sən də atacaq. Yox, mən onu onsuz da tikdirən döyürəm, giyən də döyürəm. Çünki o mənim əynimdə onu görəcək, deyəcək ki, mənim aldığım şey onun əynindədir. Bu institutun elmi işlər üzrə direktor müavini kimi qeyd eləmək istəyirəm ki, mən o kişidən də çox şeyləri idarəçilik baxımından öyrənmişəm. Onun adına birinci dəfə neft daşları barədə film üzərində işləyərkən rast gəldim. Tanış olduğum materiallarda Hacı Haşimovun adı Azərbaycan neft sənayesinin onlarla ünlü alimləri ilə birgə çəkilir, kimya elminə verdiyi dəyərli töhfələri xatırlanırdı. Bugün isə tale elə gətirdi ki, Profesor Haşimovun şərəfli həyat və elmi yaradıcılıq yolunu birgə izləyə biləcəyik. O zaman bu anın verilişinə vətəndaş alim adı seçməyimdə yanılmadığımın şahidi olacaqsınız. Naxış düzəni olunurdu. Hacı Haşimov 1907-ci ildə Abşeronun Saray qəsəbəsində anadan olub. 1920-ci ildə hərbi məktəbdə oxuyub. Sonra Binəqədi rayonunda neft buruqlarında işləməyə başlayıb. 1928-ci ildə Zaqafqaziya Kommunist Universitetinə daxil olub və oranı bitirdikdən sonra 1932-ci ildə o dövrün məşhur ali məktəblərindən olan Qubkin adına Moskva Neft İnstitutunun məzunu olur. 1939-42-ci illərdə Moskva Neft İnstitutunda çalışmağa başlayır. 1942-ci ildə Bakıya dönür və burada namizədlik disertasiyasını müdafiə edir. Elə həmin ildən də indi Yusif Məmmədəliyevin, o dövrdə isə Kuybişevin adını daşıyan Azərbaycan Neft və Kimya Elmi Tədqiqat İnstitutunda əmək fəaliyyətinə başlayır. Müharibənin qanlı qadarlı vaxtlarında bütün ölkənin neft və neft məhsullarına ehtiyac yarandığı dövrlərdə Haşimov neft ayırma zavodu kimi strateji bir müəssisəyə partiya işinə göndərilir. 1945-ci ilə qədər o, bu zavodda partiya təşkilatının rəhbəri kimi çalışır. Mən Azərbaycan Sənaye İnstitutunu 1952-ci ildə qurtardıqdan sonra Azərbaycan Neft Emalı üzrə Elmi Tədqiqat İnstitutuna, ya indi Neft Kimi Prosesləri İnstitutu adlanır 59-cu ildən bu yana, bu institutuna gələndə Hacı müəllim bu institutuda laborator rəhbəri işləyirdi. Ancaq onu da demək istəyirəm ki, laborator rəhbəri işləməmişdən öncə Hacı müəllim əvvəl Andreyev adına neft emal zavodu adlanırdı, sonra Qarayev adına neft emal zavodu oldu. O zavodun direktoru vəzifəsini işləmişdir. Yəni, onun neft emal sahəsində böyük təcrübəsi, böyük xidmətləri olmuşdur.
Ondan sonra bir neçə il gəldi bu institutda direktor işlədi. Kuybişev adına Azərbaycan Neft Emalı üzrə Elmi Tədqiqat İnstitutunda direktor vəzifəsində işlədi və 1951-ci ildən sonra həmin neftin, Azərbaycan neftlərinin deməli tədqiqat sahəsində böyük işlərə başladı. Həmin laboratoriyanın rəhbəri oldu. Mən bir şey demək istəyirəm ki, müharibə vaxtı xüsusi təşkilatlarda, əlal xüsus neft ayırma sahəsində olan zavodlarda partiya təşkilatı katibləri Azərbaycan partiya təşkilatına yox, SSRİ Moskva partiya təşkilatına katib vəzifəsini daşıyırdı. Odur ki, Profesor Aşumov partiya təşkilatı SEKA KPSS deyərdilər o vaxt, Mərkəzi Komitənin katibi vəzifəsini işləyirdi. Mən bu insanı o vaxtlar cavan bir kadr kimi görəndə, onun zavod sahəsində gəzişlərindən, iclaslarda olan söhbətlərindən, özümdə o vaxtı ona qarşı bir xüsusi hissiyyat yarandı ki, bu adam şəxsi bir insan, bu boydana bir təşkilatın katibi vəzifəsində olan bir şəxs, insanlarla və dövlət işi ilə bu qədər yaxından, şirin, canfişanlıqla məşğul olur. Müharibədən sonra Hacı Haşimov əvvəllər işlədiyi Elmi Tədqiqat İnstitutuna direktor təyin olunur, 6 ilə yaxın müddətə ölkənin neft sənayesində böyük rol oynayan bir sıra elmi və praktiki yeniliklərə imza atır. Azərbaycan neftlərinin tədqiqatında Hacı müəllimin olduqca böyük xidmətləri olmuşdu. Onun bu sahədə elə göstərmək olar bunun kitablarını, kitabları bizim institutda da vardı, yaxşı fundamental əsərlər də çıxıbdı. Bu əsərdə bütün Azərbaycan neftlərinin fizik-kimya xassələri, onların emal, nədir emal etmək metodları, üsulları göstərilmişdir. Məsələn, elə neftlər var ki, onlar motor yağı almaq üçün təklif oluna bilər. Elə neftlər var ki, onlar yanacaqlar almaq üçün təklif oluna bilər. Odur ki, bu ayrıdır. Hansı neftlər yağ almaq üçün gedər, hansı neftlər isə yanacaq almaq üçün gedir. Bu sahədə olduqca böyük xidməti və bunları nəzərə alaraq Azərbaycan neft emalı sənayesi qurulmuşdur, yenidən qurulmuşdur. Çünki bu institutun işləri sahəsində, neft emalı sahəsi deməli qurulması bu institutun xidmətləri sahəsində olmuşdur. 1951-ci ildə alim Azərbaycan neft sənayesinin mühüm mərkəzlərindən olan Qarayev adına zavoda direktor təyin olunur. 1954-cü ildə isə Hacı Haşimov elmi araşdırmalarını davam etdirmək üçün yenidən doğma institutuna qayıdır. Neft və karbohidrogenlərin tədqiqi laboratoriyasına rəhbərlik edir. Bugün onun elmi sahədə əldə elədiyi uğurlar müasirləri tərəfindən xüsusilə yad edilir və hamı Haşimov məktəbinin qiymətli ənənələrə malik olduğunu xatırlayır. Zavodda nefti emal eləmək üçün o neftin keyfiyyətinə görə, onların xüsusi göstəricilərinə görə o neftləri emal eləmək məqsədi var. Xüsusi elmi tədqiqat institutlarının verdiyi təkliflər əsasında hansı neftdən benzin almaq olar, hansı neftdən yağ almaq olar, hansı neftdən bitum almaq olar və ilaxır. Hacı müəllim təşkili rəhbərliyi elədiyi həmən o laboratoriyada bizim Azərbaycan neftlərinin strukturasının, onların tərkibinin, keyfiyyətinin dərin mənada öyrənməsi ilə məşğul idi, bütün öz kollektivi ilə birlikdə. Onun o barədə o vaxtlar monoqrafiyaları çıxıb, Azərbaycan neftləri. Bu, həqiqətən bizim Respublika üçün, Azərbaycan Respublikası üçün birinci növbədə. Sonra da bizim verdiyimiz neft məhsullarının istifadəsi nöqteyi nəzərdən qeyri ölkələrdə bu görülən işlərin qiyməti həqiqətən çox böyük idi. Neft kimya fəsillərinin institutu dünyanın ən tanınmış elmi tədqiqatlar mərkəzlərindən biridir və bu mərkəzin dünya şöhrətli olmasının səbəbkarlarından biri də mərhum Profesor Hacı Həşimovdur. Bunu ona görə deyirəm ki, uzun müddət bu institutun direktor olmaqla burada bir
idarəçilik məktəbi yaradıb. Və o idarəçilik ənənəsi də davam edir bu gün də. Mən də qeyd eləmək istəyirəm ki, 8 il onunla eyni məktəbədə işləmişik. Çox yüksək insanlıq xüsusiyyətləri olan bir adam və elmə çox böyük həvəslə və çox ciddi yanaşan bir insan idi. Mən qeyd eləyəm ki, Profesör Hacı Haşimovun tədqiqatları olmasaydı, Azərbaycanın bugünkü neft sənayesi, neft emalı sənayesi, neft kimya sənayesinin uğurları mümkünsüz idi. Yəni bu, dünya miqyasında Azərbaycan neftinin tanınması, Azərbaycanın neft sənayesinin yaranması, neft emalı sənayesinin yaranması, neftin tədqiqatı sayesinde alimlər məktəbinin yaranması məhz Hacı müəllimin adı ilə bağlıdır. Bunu xüsusi vurğulamaq istəyirəm. Onu tanıyanların, çiyin-çiyinə işlədiyi yoldaşlarının xatirəsini dinləyərkən, həqiqətən yalnız quru rəqəmlər təsiri bağışlayan tərcümə-i halın ayrı-ayrı məqamlarının arxasında böyük bir alimin, təəssübkeş bir vətəndaşın, sadə və təvəzzükar insanın dayandığını görməmək mümkün deyil. Başa düşürsən ki, kimya elmləri doktoru, professor, əməkdar elm xadimi Hacı Həşimov qazandığı uğurlar, vətəni və milləti qarşısında göstərdiyi xidmətlərin müqabilində həmişə öz sadəliyini, təmizliyini qorumağı bacarırmış. Bir aspirantı onun ad günündə evinə gedir, evinə bir bağlama qoyur. Sabahsı günü Hacı müəllim o bağlamanı portfelinə qoyur, onun böyük bir portfeli var idi. Qoyur portfelinə, işə gətirir. Gətirir işə, biz o vaxtlar gənc idik də, amma bir yaşlı nəsil bizim laboratoriyanın əməkdaşlarından bir qadını yadına çağırır və onu ona danışır. Deyir ki, filan kəs, yani ad çəkmək istəmirəm, bizim evimizə bir bağlama gətirib. Mən onu gətirmişəm ki, ona qaytarım. O bağlama da kostyumluq parçadan ibarət olur. Bu əməkdaş onu, əməkdaşımız onu deyir ki, Hacı müəllim, yaxşı olmur axı, siz onun başına qalxırsınız, acığına gələ bilər. Gətirib-gətirib də nə olar, kostyumluqdur, deyir, yox, mən onu onsuz da tikdirən döyürəm, giyən də döyürəm. Çünki o mənim əynimdə onu görəcək, deyəcək ki, mənim aldığım şey onun əynindədir. Bu qadın ona deyir ki, nə olar, apar onu evdə sizin... Allah saxlasın, 4 oğlumuz var, birinə bağışlayın, tikdirsin, giyinsin. Deyir, yox, ondan da daha da pis. Mənim oğlum deyər ki, mənim atam rüşvət alır. Beləliklə onu o qaytarır. Hacı müəllim təmiz, təvazükar, çox, necə deyim, sizə hər... belə işçisinin qədrini bilən insan olmuşdur. O çox gözəl nitq mədəniyyətinə. Demək olar ki, tam Azərbaycanlı idi o, bilirsiniz. Bu onun ona xas olan ən böyük demək mən deyərdim xüsusiyyətlərdən biri idi. Professor Haşimovun bir yaxşı xüsusiyyəti var idi, insan kimi. Həmişə cibində qara kişmiş olardı. O möz deyirlər də ona. Möz kişmiş. Görürsən, söhbət eləndə çıxardırdı 3-4 dənə Kamil müəllim. Bundan sən də atağız var. Ay Hacı müəllim, bunu nə çox yiyirsən sən? Ay, yox edir, bu insanı işlətdiyin enerjiyanın deyir, bu bərpası üçün köməkli elir. Deyirəm, sən subut eləyirsən ki, alimsən də. Bugün onu xatırlayan hörmətli alimlərimizin hamısı, Hacı müəllimin çalışdığı sahələrdə vətəninin gələcəyi naminə gördüyü işlərdən xüsusi qürurla danışırlar. O, yalnız bir alim, rəhbər işçi yox, həm də millətin təəssübünü çəkən, onun istedadlı övladlarını əlindən gələn köməyi əsirgəməyən layiqli vətəndaş olub. Hacı müəllimin mənim də, necə deyərlər, bu vəzifəyə gəlib çatmağımda olduqca böyük xidmətlər olmuşdur. Mən onu xüsusilə qeyd etmək istəyirəm ki, bu institutda, deməli, 1968-ci ildə bir neftin emal texnologiyası üzrə direktor müavini yeri, deməli, vakansiya oldu. Bu direktor müavini yerinə bir Azərbaycanda neft emalı zavodlarının layihələşdirmə institutu var idi. Bu institutun baş mühəndisi Markaryan deyilən bir
insanı gətirib burada direktor mavini koymak istəyirlər. Hacı müəllim buna qəti, deməli bunun əleyhinə çıxdı. Və o vaxt bizim akademiyanın prezidenti, rəhmətli akademik Rüstəm İsmailov. Bu Rüstəm müəllimə bu arədə deməli öz fikrini dedi və Rüstəm müəllim dedi kimi qoya bilərik ora? O da dedi biz cavan elmlər namizədi var, Rüstəmov Musa, onu o vəzifəyə qoymaq olar. Deməli mən o vəzifədə 69-cu ildən 88-ci ilə kimi təqribən 19 il işlədim. Mən hesab edirəm, ondan sonra direktor oldum institutuna. Hesab edirəm ki, mən o vəzifədə olmasaydım, bəlkə indi direktor da olmazdım. Hacı müəllim bağa köçürdü yay vaxtları məzuniyyətdə. Ona yük maşını lazım olurdu köç aparmağa. Bir dəfə mən ona dedim ki, Hacı müəllim, sizə maşın lazımdırsa, mənim qardaşım böyük bir qarajın rəisidir, onda maşın, hər cürə maşın var. Lazımdırsa, mən deyim, o göndərsin, siz köçünüzü bağa aparın. O mənə dedi ki, yox, o vaxtlar bizim institutun qarajı vardı, qarajda da maşınlar var idi, bəzi maşınlar var idi. Dedi, yox, mən əvvəlcədən müdiriyyətə ərzə yazıram, 5 manat mühasibətə keçirdirəm, kassaya keçirdirəm. Mənə bir günlük o maşın ayrılırlar institutdan, mənim öhdəmə ayrılırlar. Mən də köçümü aparırım bağıma. Hacı müəllimlə əvvəl Azərbaycan neftlərinin tədqiqi ilə qeyri-millətlərdən olan tədqiqatçılar məşğul idi. Hacı müəllimin ən böyük onun müvəffəqiyyəti onda oldu ki, o Azərbaycan neftlərinin tədqiq eləyən alimləri milliləşdirdi. Bizim Azərbaycan neftlərinin tədqiqi ilə həmişə xaricilər məşğul olduğuna baxmayaraq, Hacı müəllim öz məktəbini yaratdı və həmin məktəbdə demək, Azərbaycan neftlərinin tədqiqi ilə məşğul olmağa başladı. O özü institutlara, təhsil institutlarına, texkomlara şəxsən gedib, bir-bir talantlı milli kadrları seçib gətiribdir. Beləliklə, bizim institutu azərbaycanlaşdıran, milliləşdirən Profesor Aşımov olub. İnstitutda Hacı müəllim haqqında çox böyük, xoş təəssürat var. Yəni, bir insan kimi, bir alim kimi, bir ziyalı kimi, bir vətəndaş kimi. Və Hacı müəllimin özünün xüsusi mövqeyi vardır. O, hər bir məsələdə çox prinsipial yanaşma mexanizmi ilə işi idarə edirdi. Və biz qonşu laboratoriyalarda çalışırdıq. O vaxt mən təzəcə müdafiə eləmişdim. Amma onun o gənc alimlərə diqqətini, qayğısını həmişə hiss edirdik. Bizim məsləhət yerimiz idi. Yəni, həqiqi axsaqqal kimi onun o verdiyi məsləhətlər bizim hamımıza kömək edir. Yəni, bizim bugünkü səviyyəmizin meydana gəlməsində, az çox qazandığımız uğurlarda belə alimlərimizin, axsaqqallarımızın çox böyük rolu olub. Xüsusən də Hacı müəllimimiz, yenə də deyirəm, təxminən bir iki otaq arada fərq vardı və hər gün dəfələrlə biz qarşılaşırdıq. Və qeyd edeyim ki, o heç vaxt cavanlara hiss etdirməzdi ki, mən sizdən böyüyəm, mən sizdən çox savadlıyam və ona görə də bir qorxu hissi yaransın ki, biz ondan qaçaq. Əksinə o elə edirdi ki, sanki bizim səviyyəmizdədir və biz özümüz də onunla təmasda olanda çox rahat hiss edirdik. Yəni, bu indiki bizim bir çox alimlərimizə bir örnək olmalı məsələdir. Hətta görsən, cavan bir adam az çox uğur qazanan kimi artıq gələn nəsillərə başqa rakusdan baxır. Yəni, yuxarıdan, mən səndən çox bilirəm, mən səndən ağırlayam. Mənim mövqeyim səndən yüksəkdir. Bu halda cavanlar əlbəttə ki, belə alimlərdən qaçacaq. Hacı Haşimovun ata yurdu Saray qəsəbəsindəki orta məktəbdəyik. Yolumuzu bura salmaqda səbəb var. Orta məktəbin müəllim şagirdləri arasında Hacı müəllimin adı həmişə ehtiramla yad edilir. Burada alimin müzeyi yaradılıb. Gələcəyin kimyaçıları üçün dərnək fəaliyyət göstərir. Hər kəs lövhə qarşısında dərsə cavab verən şagird də,
Ders veren müəllim də mürəkkəb kimya düsturlarının, reaksiyaların formullarının heç də sadə hərf və rəqəm yığını olmadığını dəqiq bilirlər. Bunlar Hacı Haşimovun zirvələrinə qalxdığı elm aləminin ilk pillələridir. Axı nümunə kimi Hacı müəllim var. Onun bir monografiyası yazmışdı tədqiqatları nəticəsində. O monografiya indiyə qədər zavodlarda, tədris institutlarında, elmi tədqiqat institutlarında stol üstü ensiklopediyadır. Ondan geniş sürətdə istifadə olunur. Ondan başqa Qacı Qasan üçün Profesor Aşımovun işlərində əsasən mən işlədiyim istiqamətdə karbohidrogenləri, neft karbohidrogenləri, çıxarılması texnologiyası yaranmışdı. Bu texnologiya üzrə indiyə qədər müxtəlif yerlərdə proseslər işləyir. O da çıxarılan karbohidrogenlər neft kimya sahəsində fərdi monomer kimi istifadə olunur. Azərbaycanda elmin inkişafı maraqlı. Maraqlı olduğu qədər də özünə məxsus tərzdə cəryan edir. Yurdumuz qədim şərqin müdrikliyini və Avropanın müasir elmi ənənələrini yaşatmaqla iqtisadiyyatın, sənayenin müxtəlif sahələrinə dəyərli töhfələr verib. Mən tam cəsarətlə Hacı müəllimin də elmi fəaliyyətini bu qəbildən olan nailiyyətlər sırasında görürəm. Hacı müəllimin əsas, demək, apardığı tədqiqatların əsas hissəsi bu Abşeron neflərinin tədqiqinə aid. O Abşeron neflərinin, demək, yerləşmə dərinliyindən asılı olaraq, lay dəstəsindən asılı olaraq onların keyfiyyətinin dəyişməsini ilk dəfə tədqiq etmişdir. Xüsusən Suraxanı, Balaxanı, bu yataqların neflərini. Sonralar isə bu dəniz neflərinin tapılması ilə əlaqədar olaraq o eyni zamanda neft daşlarının neftinin, dəniz neflərindən, sonra Qum adası neftinin, Səngəçal dəniz yatağı neftinin fizika-kimyəvi xassələrini öyrənmişdir. Bunlar vətəndaş alim Hacı Haşimovun qazandığı elmi nailiyyətlərin övladı olduğu xalqa, vətəndaşı olduğu respublikaya verdiyi praktiki faydalardan biridir. Dövlət və dövlətçiliyin çətin sınaqlarla üz-üzə qaldığı zamanlarda elmi ilə öz xalqına dayaq durmuş bir ziyalı üçün bundan da böyük xoşbəxtlik olarmı? Biz kiçik dövlət olsaq da, bugün dünyanın enerji təminatında çox böyük nüfuza malik olan bir mövqeyimiz var. Və bu mövqeyin də formalaşmasında bizim keçmişdə fəaliyyət göstərmiş, bugün dünyada olmayan belə çox nəhəng alimlərimizin müstəsna xidmətləri olub, bunlar danılmazdır. Mən özüm də bir bu institutun elmi işlər üzrə direktor müavini kimi qeyd eləmək istəyirəm ki, mən o kişidən də çox şeyləri idarəçilik baxımından öyrənmişəm. Bugün o idarəçilikdə həmən o təcrübədən çalışıram ki, istifadə edim. Hər bir nəzəriyyə o zaman əhəmiyyət daşıyır ki, praktiki həyatda öz tətbiqini tapsın. Yaxud əksinə, sahəsindən, miqyasından asılı olmayaraq, hər bir fəaliyyət növü yalnız elmi əsaslara söykəndiyi halda daha perspektivli və faydalı, həm də uzun ömürlü olur. Bu fikirlər iqtisadçı Adam Smith-in dahi Hötedən əxs etdiyi həyat o zaman gözəl olur ki, elmi arxalansın. Və əksinə, elm o zaman əhəmiyyətli olur ki, həyatda tətbiqini tapsın kəlamının açmasıdır. Nəzəriyyə və həyat cütlüyünün bu qızıl qanunu artıq neçə əsrlərdir ki, yer üzündə mövcud olmuş və bundan sonra da mövcud olacaq sistemlər, iqtisadi siyasi formasiyalar üçün dəyişilməz qalır. Elm və təcrübə həmişə biri-birini tamamlamalı, dövlətin rifahına, vətəndaşların xoşbəxtliyinə yönəlməlidir. Mən isə bilirəm ki, bax, bu verilişin özü də çox bir böyük əhəmiyyət kəsb edir gələcək nəsillərin elmə dəvət olunması baxımından. Yəni, bizim belə görkəmli alimlərimizin portret verilişlərinin yaradılması, xalqa çatdırılması çox vacib məsələdir. Yəni, bu alimlər sadə alimlər deyirlər. Bunlar böyük məktəb yaradıblar. Bunlar Azərbaycan neftinə dünya şöhrəti veriblər. Bunlar Azərbaycan elminə yeniliklər gətiriblər ki, o yeniliklərin bazasında Azərbaycanın möhtəşəm neft emalı sənayesi yaranır və bu gündə uğurla inkişaf edir.
Hacı Haşimov təkcə Azərbaycana deyil, bəşəriyyətin elm xəzinəsinə qiymətli töhfələr vermiş bir alim olub. Etiraf edim ki, onun nəsillərə örnək olacaq həyatından, elmin aliyyətlərindən oğlu Füzuli Haşimovun vasitəsilə xəbər tutduq. Füzuli, alim atasının neft sənayesi haqqında yazmış olduğu və bugün nadir nüsxələrə çevrilmiş qiymətli kitablarını təkrar çap etdirir, kitabxanalara təqdim edir. Onunla söhbətdən sonra anladım ki, bu əməllər heç də təkcə övladın ata qarşısında borcundan doğmayıb. Füzuli Haşimov alim atasından aldığı tərbiyə, götürdüyü nümunə ilə hərəkət edir. Onun təkrarən çap etdiyi kitablar, orta məktəblərin kimya laboratoriyalarında qurduğu xatirə lövhələri, muzeylər son nəticədə Azərbaycanın elminə, iqtisadiyyatına xidmət edir. Deməli, Hacı Haşimov kimi alimlər yaşayır və yaşayacaq. Bu qalay ey bizim qalayım, həmişəyə ey bizim qalayım, tikmədim ey özüm qalayım, tikmişəm ey izim qalayım. Tikmişəm ey izim qalayım.